şairler beşiği, Kaganilerin, Felekçilerin, Seydetimlerin, Sabirlerin vətəni. Kəhnəmizin böyük üstadı Abbas Mirzə Şərifzadə 70 il bundan əvvəl 1893-cü ildə burada doğulmuşdur. Onun uşaqlığı bu yerlərdə keçmişdir. Bəzən təbiyyətin dəhşətli faciələri olur. Zəlzələ şamasını darmadağın etdi. Evsiz eşiksiz qalan yüzlərlə ailə ana yurdunu tərk etməyə məcbur oldu. Kiçik Abbasın atası, İsul-i Cədid məktəbinin müəllimi Mirzə Əbdürəsul da öz ailəsi ilə birlikdə Bakıya köçdü. Gimnaziyasının binası o Nəriman Nərimanovun dərs dediği bu gimnaziyada təhsil almışdır. Məktəbli Abbas öz müəllimlərinin və şagird dostlarının arasında Abbas Mirzə səhnə fəaliyyətinə Nicat və Səfa Maarif cəmiyyətlərinin teatr truppalarında başlamışdır. Azərbaycan səhnəsinin vicdanı və iftiharı Hüseyn Ərəblinski Şərifzadə aktyorluq sənətinin sirlərini ondan öyrənmişdir. Əzdev adına dövlət dram teatrı, Abbas Mirzənin ecazkar istedadı bu teatrda Sovet hakimiyyəti illərində çiçəklənmişdir. Uzun illər Şərifzadə bu pləkanlarla adımlamışdır. Böyük artistin Grim otadır. Bu paltarlarda o səhnəyə çıxardı. Budur onun yarattığı ölməz surətlərdən Hamlet, Otello, Macbeth, Zədəvat diyesindən Əhməd bəy, Aydın, Abbas Mirzənin səsini dinleyin. İnsan hayatı zəhərləyən, insan diləyi zorlayan, yapma kanunlara, təribətlere, cinlere, müxtəlif biçimli uydurma Allahlara, 124 bin Allah tazirinin 124 bin vicdan bayrısının yarattığı, yaramazı yapma eski kullar dünyasına karşı yüz yüze durup, yüzadan deyirəm, yoktur Allah, yoktur Allah. Menem Allah, menem yeryüzünde şeyav saadetin yaratıcısı, menem göylerin derinliğinde, darlığın güzelliğinde gülümseyen mavzudatı tebessüm ettiren Allah benim özümdedir, menem Allah. Bu ses ne kadar dogma, ne kadar azizdir. Abbas Mirzənin sənət dostları Mərziyə xanım, və Ülvi Rəcəblə birlikdə iştirak etdiyi Od Gəlin əsərinin son şəkli. Abbas Mirzənin səhnə dostları, onun həyat yoldaşı Hənifə xanımı heç vaxt unutmurlar. Böyük artisti xatırladan hər bir nişana, yalnız onlar için deyil, xalqımız və sənətimiz için də doğma və əzizdir. Abbas Mirzənin qızı, Respublikanın əməkdar artisti Frəngiz Şərifova atasının sənətini davam etdirir. Böyük oğlu Ertuğrul ədliyyə işçisidir. Kiçik oğlu Qaratay, neft sənaye maşın qayırma institutunda elmi işçidir. Azərbaycan səhnəsinin qocaman xadimi, xalq artisti Hacı Ağa Abbasov deyir. 1910-cu ildə Bakıya ses dağılmışdı ki, dram dərniqlərinin birində gözəl bir oğlan, cavan, müəllim oğlu, özü şamaqlı, aktorluq edir. Bu cavan oğlan Abbas Mirzə Şərifzadə idi.
O illerde Bakı'da açılan Safa Maarif Cemiyeti'nin idare üyeydim ben. Beni kahiş ettiler ki Abbas Mirza'yı hemen derneğe davet edin. Abbas Mirza geldiğinde Safa Maarif Cemiyeti'nde Ebdüreyim Bey Hakverdiyev'in Baksız Cemal eserinde baş rol oynadı. Onun oynadığı rol beni Ebdüreyim Bey'e Hakverdiyev'i ve Arabi'nin içini heyran etti. Getgede Abbas Mirza başladı terakki etmeye, inkişaf etmeye. Yalnız Arabilinski taklit yok, o özüne bir yaratıcılık yolu yaradır ve getgede daha da maharetini arttırdı. Nizami adına Edebiyat Tarihi Müzeyinde Sonat Hanım Cebarlı'nın rehberliği altında Şerif Sadi'ye hasr olunmuş yeni sergi hazırlanır. Abbas Mirza Ebnüzar rolunda. Şekil 1912 yılda çekilmiştir. Müzeyin elmi üstü Turan Cavid'in dikkatle yokladığı bu şekli Abbas Mirza şair Semed Mensur'a bağışlamıştır. Sevimli sənətkarın anadan olmasının 70 illiyi münasibetiyle teşkil edilmiş seyyar sergide Respublikanın xalq artisti Mustafa Merdanov onun hayat ve yaradıcılığından danışır. İllər, bir-birini sürekle təqib eden iller ötüb keçir, lakin sənət, sənətkar ölmür. Abbas Mirza Sovet salgının qəlbində yaşayır. Onu səhnədə görənlər də, görməyənlər də, böyük sənətkarı bu gün belə iftihar və minnətdarlıqla yad edirlər.